44 günlük vətən müharibəsində Ermənistan ordusundan hərbi qənimət kimi götürülən texnikalar, silah-sursat artıq Azərbaycan ordusunun istifadəsinə verilib. Bunu Müdafiə Sənayesi Naziri Mədəd Quliyev jurnalistlərə müsahibəsində deyib. Nazir müharibə dövründə qənimət kimi götürülən çox sayda texnika və silah-sursatdan da danışıb. Xeyli sayda hərbi sursat qənimət kimi götürülübdü. Çoxlarını o təzik altında o erməni əskərləri atıb getmişdi, çoxu işləyirdi. Qalanı da Müdafiə Nazirliyindən bir yerdə təmir olunub, artıq ordu istifadə edir. Bizim Müdafiə Sənaye Nazirliyindən xeyli inkişaf etmiş dövlətlər arasında müqavilələr var və möhtərəm Prezidentimiz 20 il qabağa, hələ 2050-ci ildə ola biləcək, istifadə ola biləcək silahların üstündə işləməyimizi tapşırığı bizə verilib.